15-ci fəsil. Yuğur evdə az oturdu. Şeylər ertəyikən dala qaytarmaq üçün tələsdi. Lakin bayırda birdən birə qərarını dəyişdi. Ağlına gəldi ki, indi İsmet mənzildə tapılmaz. Qapı bağlı olar. Yaxşısı budur, gedib institutda yaxalasın, abrını verib apardığı şeyləri də elə onun özünə qaytartdırsın. İti öldürənə sürətdirəllər. İnstitutun xastanasına ayaq basınca İsmeti də ona olan qəzəbini də unutdu. Qarşısı alınmaz bir həvəslə laboratoriyaya qanadlanıb uçdu. Laboratoriyanın qapısı tay-batay -tay açıq idi. İçərədən səs-səmir gəlmirdi. Özgə vaxtlar belə sakitlikdə çox aydın eşidilən vakum nasosunun boğuq oğultuları da kəsilmişdi. Sanki lələk öçüb yurdu qalmışdı. Qapının ağzında ayaq saxladı. Otağa tələsik nəzər saldı. Cihazlar, içi maye dolub balonlar, şüşə borular, kolbalar, sınaq əşyaları, hər şey, hər şey cansıxıcı sükutdan, fəaliyyətsizlikdən darıxırmış kimi görünürdü. Vüqarı çəhri keçdi. Xədicə xala köhnə kətil üstündə həmişəki yerində belini büküb oturmuşdu. Boş vaxtlarındakı məşğuliyyəti ilə məşğul idi. Tikmə tikirdi. O səsə dikəldi. Anjur kətildən durmadı. Vüqarı görüb nədənsə utandı. Salam Xədicə xala, nə var, nə yox? Keyfiniz necədir? Xədicə xala burnunun altında mızıldandı. Əli kə salam. Keyfiniz yaxşı olsun. Qəribə arvad dedi. Vüqar onu dindirəndə həmişə bucür tutulurdu. Astadan utana-utana cavab verirdi. Elə bil saçının bir çeyrini həyatın ziqzaqlarında ağartmış, əhli qadın deyil Tanımadığı adamlar arasına düşmüş, həddindən artıq həyalı, yeniyetmə bir qız idi. Vüqar onun xasiyyətinə bələd olduğundan, arvadın ürəksiz, xeyli təlaşlı cavabında məna axtarmadı. Sualını təzələdi. "Layihə şöbəsində vəziyyət necədir? İşimizdən bir xəbər var? Xədicə xala özünü eşitməzliyə vurdu." Tələsik ayağa qalxdı. "Narın burdadır. Elə indici sizin qabağınızca harasa çıxdı. Gedim çağırım." deyib qapıya doğru yönəldi. O Astanaya çatmamış, Narın tanış addımları dəhlizdə tapıldı. Xədicə xala geri öz yerinə qayıtdı. Vüqarı çəridə görüncə Narın da əhvalında müəyyən dəyişiklik sezildi. Qanıqara salamlaşdı. Vüqarın nigarançılığı artdı. Nə olub Narın xanım, qaşqabağlısınız? Narın donuq-donuq dilləndi. Eh, qoyurlar ki qaşqabağımız açılsın. Kim qoymur? Bizi istəməyənlər ayağımızın altını qazanlar. Xahiş eləyirəm açıq danışın. Narın kibriqləri sallandı. Layihə şöbəsində işimiz dolaşığa düşüb. Vüqarın bənizə avazıdır. Ürəyi sancdı. Nəyə görə? Narın çeynini çəkdi. Səbəbini mən də dürüst bilmirəm. Deyirlər ki, göyə ciddi nöqsanlarımızı tutublar. Vüqar qəfil iflic vurmuş adama oxşadı. Qub quru qurudu. Qız davam etdi. Yaxşı ki özünüz geldiniz. Elə indi professorun yanında idim. Soruşurdu ki, sizdən nə xəbər var? Haçan qayıtmalısınız? Telegram vurmaq istəyirdik. Vüqar 1-2 dəqiqə süz dayandı. Sonra heyrätamiz bir hövlə narının bəyrindən ötub özünü günəşlilinin kabinetinə saldı. Professor Takeuchi üstü xırdaca kolbalar, ilanvari şüşə borular, içi rəngbərəng maye doluq qablar, cihazlarla örtülmüş, tər töküntülü stolun arxasında dikəlib oturaraq, nəyinsə ilk sınaq işinə aparır, reaksiyaların gedişini gərgin bir diqqətlə müşahidə edirdi. O hənrətiyə başını ehmalca döndərdi. Çeşməyinin qara sağanağı böyüründən gələn adama ötəri göz yetirdi. İşindən ayrılmadan Hə Sən sən, buyur, dedi. Sağ əlini qələmlə birlikdə ona uzatdı. Sakit görüşdü. Əyləş. Vüqar əyləşmədi. Professorun onu adi qayda ilə qarşılaması xoşuna gəlmədi. Danışgörə istirahətin necə keçdi? Nəcər dincəldin? Pis olmadı, professor. Hə, günəşli iki kolbadan şüşə qaba maye döktü, çalxaladı. Bir neçə an gözünü ondan çəkmədi. Sonra da həmin kolbaların birini o birisinə boşaltdı təkrar çalxaladı. Yaxşı dincəldiyin hiss olunmur. Az dəyişmisən. Neçə gün qaldın? Vyugar professorun gərgin düşüncələr içində belə hər şeyi aydın seçdiyinə heyranlandı. 10 gün. Bəs niyə 10 gün? Putyovkan 24 günlük değildi. Bu nə gərbi sualdu? Bir yandan özü Telegram vurub məni təcili geri çağırtdırmaq istəyib. Bir yandan da məzəmmətlə soruşur ki, istirahət evində niyaz qalmışam? Bəlkə narın mənimlə zarafat elayıb, gülmək, qorxuzmaq üçün bunları uydurub. Vüqar dillənincə Günəşli bir də soruşdu. Demək belə, ayırınə var, nə yox? Vüqar indi başa düşdü ki, professor bütünlüklə öz aləmindədir. Bu sualları da yalnız onu darıxmağa qoymamaq xətrinə verir. Danışmadı. Professorun işdən ayrılmasını gözlədi. Günəşli bir müddət də işlədi və nəhayət arxasını kürsünün söykənəcəyinə dayayıb üzünü Vüqara tutdu. Belə-belə işdər deyib çeşməyini çıxartdı. Gözlərinin kənarlarını barmağının ucu ilə silib, qaşlarını alnına qaldırdı. Bəbəklərinin uzaq işartısı ısınıb yaxınlaşdı. Vüqar anladı ki, professor öz düşüncələrindən indin indi də ayrılmağa başlayır. Əhvalatdan halısanmı? Bəli, professor. Ucunun qulağından eşitmişəm. Bu nə məsələdir? Vüqarın təlaşlı sorğusu professoru fikirlərindən tam ayırdı. Məhiyyət etibarı ilə o qədər də ciddi bir şey yoxdur, amma bəd xahlarımız layihəçilərin bu rəyini yəqin ki, şişirtməyə, onu öz məqsədlərinə uyğun şərh etməyə çalışacaqlar. Bunu onlardan gözləmək mümkündür. Nöqsan nədir? Bizə nəyi irad tuturlar? Əsas bir şeyi, məsələn, texnologiya cəhətdən düzgün əsaslandırılmadığını. Göyə lazımi adədlər kifayət qədər deyil, çıxım istənilən miqdarda alınmır. Vüqarın dodaqlarının da qanı qaşdı. O bunların nə demək olduğunu gözəl bilirdi. Layihə şöbətçi işin zavod miqyasında təcrübədən keçirilməsinə etiraz edirdi. Ayaq üstə dayana bilmədi. Dizlərinin taqəti sanki birdən kəsildi. Professordan əlavə təklif gözləmədən böyüründəki stulə çöktü. Sənə nə oldu? Bənizin niyə bel ağardı? Vüqardan cavab gəlmədi. Günəşli gülümsündü. Mübarizə silahını çox tez qına qoyursan ha, deyib onu yüngülcə danladı. Toxtaqlı ol Döyüş meydanı hələ qabaqdadır. Elimdə təzə bir şey kəşf etmək, yeni problem meydana atmaq işin hələ bir tərəfidir. Həm də asan tərəfidir. Əsl qəhrəmanlıq irəli sürdüyün ideyanı son həddəcən ləyaqətlə müdafiə etmək, onu hər cür hücumlardan qorumağı bacarmaqdır. Çoxdakı layihə şöbəsi mənfi rəy ilə bəzi adamların dəyərmanına su tökür. Biz də axı azdan çoxdan bir şey bilirik. Bizim də sözümüzə eşidənlər var lazımı yerində öz fikrimizi, elmi sübutlarımızı deyəcək. Belə mübahisələr çox zaman işin zərinə yox, xeyrinə olur. Vüqar professorun qarşısında zəiflik göstərdiyinə utandı. Qızarıb başını aşağı saldı. Günəşli səsinin həlim ahəngini bir az da yumşaltdı, onu ürəkləndirdi. Fikir vermə dedi. Bunlar bizim elm aləmində mövcud hadisələrdir. Layihə şöbəsi ilə bu sayaq ixtilaflarımız az olmur. Yaxşısı budur, elə indi get evə, qabağına bir stəkan püyrəng çay qoy, təcrübələrin yekunlarını və hesablama sənədlərini əvvəldən axıra sakitliklə nəzərdən keçir. Yenidən yoxla. Gedib dincəlməsən, işdən bir qədər uzaqlaşmasan, indi diqqətindən heç nə yayınmaz. Günəşli susdu. Nə isə fikirləşərək ara maram əlavə etdi. Məsələyə böyük elmi şura da baxacaq. Sənin gəlməyini gözləyirdik. Dədim ki, məsoyuqqanlıqla, yüksək tələbkarlılıqla hər şeyi nəzərdən keçir. Bəlkə layihə şöbəsinə təqdim etdiyin sənədlərdə diqqətsizlik yüzündən texniki səhfə yol vermisən. Sonra gələrsən, ikilikdə də yoxlayarıq. Vüqar kabinetdən çıxanda özündə bir yüngüllük duydu. Bütün təlaşları sovuşmuşdu. Ancaq yanaqlarının xəcalət qızartısı hələ də çəkilməmişdi. Ax o doğrudan da zəiflik edirdi. Ola bilsin ki, burada layihə şövbəsinin heç bir günahı yox idi. Təqdimat sənədlərində nə isə gözündən qaçmışdı. Bir tərəfdən yayın cəhənnəm istiləri, digər tərəfdən də son ayların hədsiz yorğunluğu və əsəb gərginliyi. Belə vəziyyətdə adi texniki səhv, yanılma və buna bənzər qüsurlar əlbəttə mümkündür. Bu təkcə Vüqarın deyil, hamının başına gələ bilərdi. O özünü tam sakitləşdirib laboratoriyaya qayıtdı. Lazimi sənədləri yığışdırıb stoluna vurdu institutdan çıxıxı yadına düşdü ki, ehtiyat üçün evdə saxladığı bəzi vacib əlyazmalar və nüsxələr Cənnət ana gildə yoxdur. Onları kitab dəftərləri, pal paltarları ilə birlikdə İsmət təzə mənzilə köçürmüşdü. Süt qardaşının özbaşınalığı indi onu daha çox qəzəbləndirdi. Tələsik dala döndü. İsmət işləyən laboratoriyaya yönəldi. Hirsi aşıb daşırdı. Gedib abırnı alacaqan. İsmətlə pilləkəndə qabaqlaşdı. Salamsız, kələnsiz soruşdu: Mənim şeylərimi hara aparmısan? Təzə mənzilə. İsmət qürrəli qürrəli dinləndi. Nə üçün narazısan? Sualıma cavab ver. Haçandan mənim qayğıkeçim olmusan? Həmişə. İsmət bircə anda cinatına mindi. Onun səbri çox üzdə idi. Vüqarın daha bir əsəbi sorğusu kifayət idi ki, bu kəm höstəli oğlanı özündən çıxarsın. Vüqar sözgüləşdirmədi. O hirslənməyi də lazımunca bacarmırdı. Sərənəsi tezcə yatdı. Abrını vermək üçün gəldiyi adamla ikicə kəlmə danışmamış, hirs odu söndü. Davad alaş əvəzinə çox həlim, çox mülayim bir dillə. Heç yaxşı hiç görməməsən İsməd, dedi. Gəlib gördüm yazığı arvad xifət eliyib, yaman hala düşüb. Niyə bel ağlısız iş tutmusan? O biçarənin bizə nə pisliyi keçib? Doğma ana öz övladına heç bucür qayğı göstərməz ki, o bizə göstərib. Neçə ildir qulluğumuzda durur, yemək içməyimizi hazırlayır, müftəcə paltarlarımızı yuyub ütüləyir. Bu yaxşılıqların əvəzində bəs biz ona nə iləmişik? Bəyəm nəyinəməliyik? İsmət üzgözünü qırışdırdı. Yemək-içmək hazırlamaq, paltar yumaq haqqını dəfələrlə ona təklif eləmişik, özü götürməyib. Daha bizdə nə günah var? Bizim günahımız odur ki, ağ bir çay, ürəyi min yerdən yaralı bir arvadı. Çox nə haqdan, həm də vicdansızcasına incidiri İsmət. Bizim təzə mənzilə köçməyimiz o arvadı diri gözlü öldürməyə bərabərdir. Onu vaxtından əvvəl qara torpağa gömmək deməkdir. Vicdanı olan adam buna yol verərmi İsmet? Özün papağını qoy qabağına, fikirləş. Axı ah, o arvad bütün ümidini bizə bağlayıb, bizi özünə həyan seçib. Hər ikimizə sidq ürəklə oğlum deyir. Desin də, oğlum deməklə ona bəyəm oğul olacağıq. Ömrümüzün axırına qədər onunla bir yerdə qalmağa borclu uzat deyilik ki. Əvvəl axır onun evindən çıxmalı xəyəy yox. 5 gün tez, 5 gün gec. Fərqi nə imiş? İgar süd qardaşına narazı narazı baxdı. Bu sənin fikrindir. Şəxsən mən o cür fikirləşmirəm. Bəs sən necə fikirləşirsən? İsmetin dodaqlarında kinayə təbəssümü səyırdı. Ona oğul olacaqsan, əsl mənasında oğulluq eləməyi bəlkə də layiqincə bacarmayacam. Bu çox çətin vəzifədir. Amma çalışacağam ki, oğul adına ləkə gətirməyim. Afərin! İsmet uşağa qanaq çəkdi. Mən indiyəcəm bilməmişəm. Sən lap hırtsırsanmış. Sən mənə gülmə İsmet. Bu hırtsarlıq deyil, adicə insanlıqdır, qədirbilənlikdir. Bəlkə qucağımıza alıb gəzdirək də onu, hə? Qədirbilənlik üçün. Buna onun ehtiyacı yoxdur, özün yaxşı bilirsən. Bəs onda nədir məndən davan? Davam yox, xahişim var səndən. Nə xahiş? Gedəcə cənnət anandan üzürsə deyilən ki, səf eləmişəm, bağışda. İnandırıram səni, elə bil dünyanı bağışlayacaqsan ona. Çox xoşhal olacaq. Vacib deyil. Borcundur İsmet. Başıma ağrıtma. Mən o toyuq xəninə bir də qayıtmayacam. Füqar ona ağır söz demək istədi. Ancaq həmin anda sinəsinə zərblə nə isə dəyib, pilləkəndə bərkcingildədi. Bu İsmetin hirslə onun üstünə atdığı aşar idi get bu sad çələküləni yığışdır apar sənə hanballıq elədiyimə çox həvslənirəm vüqar dinməz söyləməz əyilib aşağı yerdən götürdü başını buluya buluya uzaqlaşdı